Bu dişimiz xarabdır, bu arxa dişimiz xarabdır. Bax, burada vəziyyət belədir, buranı bərpa eləyəcəyik. Bunlar da metal keramikadır. Metal keramikanın görünüşü ümumi budur. Bu da arxasından baxsa, bağlıya. İndi xanım istəyir ki, bu dişini düzəldik. Mən də təklif elədim ki, bunlar da düzəldik. Burada bundan görünür, görünmürsə, dişlərin bu boyun nahiyələrində konturları göyüntülü bir vəziyyətdədir. Buraları düzəltməyi fikirləşirik. Telefonda nəsə çəkilişinə baxıram ki, zəif görünür, amma burada əməlli başlı nəzərə çarpan bir göyüntülü livababa burada göründü. Bir bu dişlərlə müqayisədə baxsaq ki, burada diş ətlərinin rəngləri normaldır, amma burada fikir versək, birazca mor rəng dediyimiz bu daha tünd səhrayı bir rəngi gəlib çıxıb burada. Bir iltihablaşma falan olur burada, ona görə belə qaldıqca da dişlərin altından çürümələr falanlar olur. Həm də estetik baxımdan xanım yaraşdırmadı, ona görə dəyişməyi planladı. Burada keramikanı çıxardırıq. Keramikanı çıxardığında görür ki, dişin içində burada ümumiyyətlə biraz dişin boyu balacadır. Bu hissələrdə buradan ona görə də fiber postu üçün yer açdıq. Fiber postumuz isə bu. Bu qədər gördüyünüz isə qırmızıya qədər tamamən dişin içində yerləşdirəcəyik. Artıqın kəsib götürüb uc hissələrini bulumlayıb dişi dağılmalardan qoruyacaq. O bir tərəfi isə yenə də fiber postla bərpa elədik bayaqki dişi. Bunun bu bərpasından sonra təkrardan yenə də yonacaq bunu. Burada da fiber postun bu qara gördüyünüz fiber postun özüdür. 2 ədəd fiber post var onda da. Belə zirkon olacağı üçün biz fiber postları qoyduq. Güdül də qoya bilərik, daha dözümlü olar, daha gözəl olar. Amma zirkonun altından güdül rəng bildirdiyi üçün, daha çox metal güdül rəng bildirdiyi üçün bunları məsləhət bilirik. Diş ətlərində burada niyə çəkilmə vardı, niyə göyərmə vardı? Çünki burada ümumiyyətlə pillə görmürük, fikir verirsinizsə. Deyim ki, bıçaq yonuluşu, heç bıçaq yonuluşu da deyil burada. Burada indi mən bu dişdə də, bunda da, bunda da, üçündə də pillələr verməyi düşünürəm ki, səliqəli formada olsun diş ətlərimiz. Buralarda pillələr verəcəyik. Gördüyümüz o dişləri bərpa elədik. Bərpa elə bunlar fiber postla bərpa elədik. Niyə görə fiber postla bərpa elədik? Çünki bunlar zirkon olacaq. Altında metal görünməyə zirkonlarda göyümtüllük göstərəcək. Dişləri göyümtül göstərir. Belə bir vəziyyətdə tamamən hamısını fiber postla bərpa eləmiş olduq. Bu dişin içində burada görünən o iki məsələn, şüşə kimi olan hissədə fiber postlar idi. Və biz zirkon hazırlamışıq. Zirkonlar bunlar. İçləri görürük ki, metal yoxdur. Burada bir məsələ var. Pasientin dişləri yarıdan yuxarı sarıdır görürük, yarıdan aşağı ağdır. Bunları pasientə dedik, heç bir halda razı olmadı ki, dişləri də bu zirkonlarda elə makyaj edəyik. Ona görə də indi dişləri belə taxmalı olacaq. Belə. Bax, normal qaydada. Dişlərin kənarları burada qoyulan pillələrə gedib oturur ki, ümumiyyətlə bu ona görə də o səbəbdən də gələcəkdə bu dişlərdə hər hansı qızarma şişkinlik olma ehtimalı yoxdur. Bağlaya, tak, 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 tak. Belə bir normal qaydada işi təhvil verəcəyik. Semetləmədən sonra vəziyyət belə oldu, belə də təhvil verməli oldu. Tamamən dişlər perikustadır. Açıraq, tak, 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 tak. Dişlərin arxalarına da baxsa. Tamamən diş ətinin altındadır, yəni yonulmuş diş tamamən də qorunur. O köklərdən belə bir vəziyyətə gətirə bildik dişləri.